Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bayrağa karşı hörmətsizliyi heç cür kabul edə bilmərik. Oxu24.com haber verir ki, bu sözleri Azərbaycan Ağır Atletika Federasiyasının mətbuat katibi Kənan Məstəliyev bildirib. Onun sözlərinə görə təhlükəsizliyə cavab verən Ermənistanın baş verənlərə münasibəti qəbul edilməzdir. Bu onu göstərir ki, ermənilər hələ də sülh istəmirlər. Onların Azərbaycana qarşı nifrətləri var. Mətbuat katibi bildirib ki, hadisədən sonra ölkəni tərk etmək barədə qərar qəbul olunub. Baxmayaraq ki, Ermənistanın hakimiyyəti Avropa Ağır Atletika Federasiyası, Beynəlxalq Ağır Atletika Federasiyası hamısı bizi yarışda qalmağa dəvət etdilər, deyə o bildirib. Hadisə baş verən an internetdə kəsilmə oldu. Canlı yayımda bayrağın yandırılması epizodu göstərilmədi. Biz bunu qısa müddətdən sonra sosial şəbəkələrdə gördük, deyə o bildirib. Kənan Məstəliyev bildirib ki, idmançıların yaşı və onların psixoloji vəziyyəti nəzərə alınaraq geriyə dönmək qərarı verilib. Biz yarış vaxtı daha çoxunu etmək niyyətində idik. Yarışa az qalmış Ermənistan yığması bizim məqsadımıza gəldilər. Belə başa düşdük ki, onlar bizim idmançıların qızıl medal qazanma şanslarını görüb belə bir hərəkət etdilər.